Bəzən zəruri və fitri eyni mənada istifadə olunur. Ancaq biz fitrətlə zərurini belə ayırmalıyıq. Elə şeylər var ki, fitridir. Bəli. Amma elə şeylər var ki, fitri deyil, sadəcə o zəruridir. Yəni, əqli dəlillə onun zəruri olduğunu başa düşürük biz. Bəli. Fitri yox. Fitri Bəli. Olmaya bilər. Məsələn, tutaq ki, Peyğəmbərin göndərilməsi. Zəruridir yoxsa fitri? Təbii ki, o zəruridir. Zəruridir. Yəni, biz hesab-kitab edirik, əqli müstəvidə, müqəddimələr qururuq, nəticələr çıxardırıq. Allah da Allah filan xüsusiyyətlərə, belə deyək, məsələn, həkimdirsə, alimdirsə, bu şeylərə sahibdirsə, təbii ki, zərurət bunu tələb edir ki, deməli, Peyğəmbər göndərilməlidir. Aha. Amma bu fitri deyil. Bəli. Lakin elə şeylər var ki, artıq fitridir. Məsəl üçün, kiməsə özündən böyük bir varlığa sitayiş etmək Bəli. Fitridir. Ahirətə can atmaq həm fitridir, həm zəruridir. İndi izah edəcəm. Fitridir bu mənada ki, insan əbədi yaşar bir xüsusiyyətində yaranıb. Və daim çalışır ki, nələrsə etsin, bu öz həyatını əbədiləşdirsin. Bəli. Zəruri də bu mənada zəruridir ki, insan bu dünyaya gəlib hesab-kitab etməlidir. Bəli. Ki, mən mümkündür ki, həqiqətən ahirət olsun, pis bir iş görə bilərəm, ahirətdə onun cəzası gələcək mənə. İslam etiqadında da bu gəlir. Ən azı insan ömründə bir dəfə də olsa dini araşdırmalıdır. Mən xoşbəxt olmaq istəyirəm. Dini yaşayım, xoşbəxt olmaq. Yox, araşdıracam dinin haqq olmasını, bir nəticəyə gəlmədimsə elə həyatımı olduğu kimi yaşayacam. Dünyavi belə deyək, həyatı yaşayacam. Bu cəhətdən insan hesab kitab etdikdə təbii ki, ahirətə can atmaq, dini araşdırmaq elə bir növ ahirətə can atmaqdır. Zəruri hesab olunur.